Aha! Demiştim sizi iliştireceğim. Axır ki iliştiniz. Salam, necəsiz? Yenə siz Bəli. necəsiniz? Sizin nə işinizə qalıb mən necəyəm? Həkimsiniz? Necə kömək eləyim sizə? Mənə sizin köməyiniz lazım deyil. Mənə sizin izahınız lazımdır. Onun üçün gəlmişəm mən. Hara baxırsan, Arazın cırtdanı reklam gedir. Arazın cırtdanı, Arazın cırtdanı. Arazın cırtdanı, Arazın cırtdanı. Nə edir bu Arazın cırtdanı? Arazın cırtdanı minlərlə məhsulda sizə 75%-ə qədər endirim verir. 75%? Bəli, bəli. Bundan əlavə siz cırtdanın macərası oyununu oynayıb hər həftə olan 250 qalibdən biri ola bilərsiniz. Hı? Bu zamanda Araz tətbiqində 20 manata qədər balans əldə edirsiniz. Hüsnüm soydu. Qəşəng kampaniyadır. Yaxşı kampaniyadır. Amma dayan, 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 dayan. O qədər reklam etdiyiniz o Arazın cırtdanı, hanı heç mən onu görməyirəm. Hanı da Arazın cırtdanı? İlişdiniz? Bu dəqiqə o cırtdan buraya gəlməsə sizi verəcəm məhkəməyə. Burada dayanıb gözləyəcəm. Heç hara getdi yoxdur. Budur cırtdan, həmin reklamdakı cırtdandır. Buradadırsa, bəs mənə niyə deməyirsiniz ki, o adam buradadır? Uf, bu boyda cırtdan olur, cırtdan mənəm, ey. Nə istəyirsən məndən? Gəl görüm nə deyir bu?